Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycan Dəmir Yolları ƏGSCAN, ADY-in Bakı-Ağstafa-Bakı marşrutu üzrə artmaqda olan sərnişin tələbatı ilə əlaqədar olaraq 5-6 avqust tarixlərinə əlavə qatar reisləri təyin edib. Referans Az Adya istinadən xəbər verir ki, əlavə təyin edilən qatarlar hər şənbə bazar günləri saat 08:25-də qatar Bakı Dəmir Yol Vağzalından Ağstafaya çıxacaq, 17:10-da isə Ağstafa Dəmir Yol Vağzalından Bakıya yola düşəcək. Xatırladaq ki, Bakı-Ağstafa-Bakı marşrutu üzrə ənənəvi qrafiklə hər gün saat 08:45-də Bakıdan yola düşən qatar saat 13:42-də Ağstafaya, əks istiqamətdə saat 18:15-də Bakıya yola düşən qatar isə saat 23:15-də mənzil başına çatır.